Bu il bazarlarda kələmin əl yandıran qiyməti enmək bilmir. Təkcə Bərdə rayonunda bu mövsüm üçün 760 hektardan çox sahədə kələm əkilsə də qiymət düşmür. Bəs bunun səbəbi nədir ki, kələm ötən ilin eyni dövrü ilə müqayisədə bu qədər bahalaşıb? Onu sujetimizdən biləcəksiniz. Kələmin qiyməti artıb. Sahələrin çox olmasına və məhsulun bol olmasına baxmayaraq, qiymətlər ötən ilkindən yüksəkdir. Bərdə rayonunda kələm becərməklə məşğul olan fermer Vidadi Rəhimov yerində satış qiymətinin onlara sərf etdiyini deyir. Nəzərə alsaq ki, Bərdə ölkə üzrə ən iri kələm istehsalçılarından biridir. Amma fermer bildirir ki, bostanlarda məhsuldarlıq aşağıdır. Məhz bu amil qiymətin artmasına təsir göstərir. Keçən il nol səviyyədə idi. Qiymət yox idi. Hardasa elə bir 12 qəpikdən başladıq. Düz axırda gəldi biraz 30-a qatdı, sonra yendi. Keçən elə bir paçdı götürəndə zorla öz əziyyətimizi götürdük. Amma bir şükür Allah yaxşıdır. İndi başlamışıq. Harisa da büyündən elə deyim, görürsün, Allah götdə yığır. Büyündən yaxşıdır Allah şükür. Görək də vəziyyət nətər oluyor. İndi qiymət də ki, 90 qəpik, 80 qəpik arasında dəyişir. Bil, məhsullarlıq çox az oldu. Hava ilə bağlı. Yəni belə oldu ki, çox istilər keçdi, yağışsız oldu hava. Yəni bu qaydada ona görə çox az oldu. Hardasa sentiner qabaq verirdi. Hektara 60 sentiner, indi verir hardasa 45-50 sentiner arası sentiner verir. Hazırda bazarlarda məhsulun 1 kilogramının satış qiyməti 1 manat 40 qəpik ilə 1 manat 50 qəpik arasında dəyişir. Bərdə Dövlət Aqrar İnkişaf Mərkəzindən bu ildə rayon üzrə məhsuldarlığın aşağı olduğu deyilir. Bu da təbii ki, səbəbsiz deyil. Bərdə rayonunda ümumilikdə 760 hektardan çox kələm, baş kələm sort təşkilidir. Şimdi bu da bugünə qədər yığım 1350 tondur. 1350 tondur. Bir məhsuldarlığın zəif olması qiymətə də öz təsirini göstəribdir. Demək olar ki, havaların həddən artıq isti keçməsi tərəvəz məhsullarına, o cümlədən kələmədə məhsuldarlığına təsir eləyibdir. Hazırda havaların soyuq keçməsi də bostanlarda məhsulun tez yetişməsini ləngidir. Bu əmil də digər tərəfdən qiymətlərin biraz da qalxmasına təsir göstərir. Daşqın Abdullayev, Elşən Əhmədov, Bərdə.